Prezident İlham Əliyevin dünya və yerli kütlə informasiya vasitələri üçün mətbuat konferansı keçirməsi xüsusi əhəmiyyətə malik hadisə sayılmalıdır. Çünki həmin mətbuat konferansında iştirak edən media nümayəndələri dünyanın hər bölgəsindən olan jurnalistlər idi. Bu da Azərbaycanın mövqeyinin eyni anda dünyanın hər tərəfinə çatdırılması deməkdir. Vətən müharibəsi dövründə cənab prezident özü dünyanın 25-dən artıq media quruluşuna müsahibələr verirdi və belə deyək, informasiya müharibəsinin əsas lideri də özü idi. Amma ondan sonraki dövrdə bir xeyli suallar yorulmuşdu və o suallar ki, Azərbaycan ictimaiyyətində də, beynəlxalq ictimaiyyətdə də var idi və müəyyən narahatlıqlar var idi. Cənab prezident dünən suallara cavab verməyinlə bütün o suallara, belə deyək, o qaranlıq məqamlara, sual doğuran məqamların hamısına aydınlıq gətirdi və hər bir məsələ ilə bağlı yenidən Azərbaycan dövlətinin və Azərbaycan həm də ictimai rəyinin bütün mövqeyini əhatə elədi və çatdırdı. Eyni zamanda mənim diqqətimi çəkən mətbuat konferansında önəmli məqamlardan biri də bu idi ki, mətbuat konferansında demək olar ki, dünyanın bütün bölgələrini əhatə edən ölkələrin media quruluşlarının nümayəndə iştirak edirdi. Cənab prezident 35 jurnalistin 50-dən artıq sualına cavab verdi və bu 35 jurnalisti demək olar ki, əksəriyyəti dünyanın müxtəlif ölkələrindən idilər və müxtəlif media quruluşlarına əhatə edirlər. Bunun özü də çox önəmli bir məqamdır. Bu həm də Azərbaycana və Azərbaycan prezidentinə olan marağın bir göstəricisidir ki, ən müxtəlif ölkələr, ən müxtəlif belə deyək, Azərbaycana münasibətdə də ən müxtəlif münasibətdə olan ölkələr üçün Azərbaycan prezidentinin mövqeyi maraqlı idi və bu sualların arasında mənim diqqətimi çəkən təkcə Qarabağla bağlı məsələlərin olmaması, eyni zamanda regionla bağlı məsələlərdə Azərbaycan prezidentinin mövqeyinin xarici media üçün, yəni həm də digər ölkələrin ictimaiyyəti və idarə ediciləri üçün əhəmiyyətli olmasının göstəricisi idi ki, o cür suallar verilirdi və o suallar tamamilə bölgəyə aid idi və mən düşünürəm ki, bu müsahibə qarşıdakı aylarda əslində Azərbaycan mediasında, Azərbaycan ictimai rəyində, Azərbaycan dövlət strukturlarının da nə eləməli olduqlarına bir növ belə deyib bir plan xarakterli orada cavablar var idi və artıq biz bilirik ki, böyük qaydışla bağlı, əlbəttə ki, prezident bunu əvvəllərdə öz çıxışlarında işğaldan azad olmuş ərazilərə gedişində deyilirdi, amma artıq biz yox, dünyanın ictimai rəyində Azərbaycan və bölgə ilə maraqlanan hər kəs bilir ki, biz o bölgəyə necə qaydacaq, orada görülən işlər nə yerindədir, Azərbaycanın gələcək hərbi, siyasi, strateji baxışları nədən ibarətdir, yəni bütün bunların hamısı açıqlanmasına görə o mətbuat konferansı çox önəmliydi.